Görmə qüsuru olanlara yeni göz implantı təqdim olunub. Bu yeni ixtira görmə qabiliyyətini tam bərpa edir. İddia olunur ki, implant hətta anadan gəlmə körlükdə də görməni qaytara biləcək. Elon Musk'ın Blindside adlı yeni kəşfi insanlar üzərində test olunmağa başlayıb. Yeni implantlar öncə şimpanzə üzərində sınanıb, indi isə növbədə insanlardır. Cihaz hətta iki gözünü və görmə sinirini itirmiş insanlara da görmə imkanı verəcək. İlk istifadə zamanı görmə qabiliyyəti o qədər də yüksək olmayacaq. Amma gələcəkdə implantın funksiyaları inkişaf olunarsa, insan gözündən də iti olacaq deyə Elon Musk izah edib.